Musiqi festivalı bu gün də ənənəni pozmadı. Gənclərə dəstək layihəsinin iştirakçılarının ifaları tamaşaçılara maraqlı anlar bəxş etdi. Heydər Əliyev Fondunun təşkilatçılığı və Mədəniyyət Nazirliyinin dəstəyi ilə başlayan festivalın bugünkü proqramı da olduqca zəngindir. İnsan özünə biraz həm stimul yaradır öz əsərlərini çalmağa, həm də biraz həyəcan var. Mən çox sevinirəm ki, Gənclərə Dəstək layihəsinə qatılmışam, Ayla xanımı tanımışam, çox özümü şanslı hiss edirəm. Çox sevindirici haldır ki, gənclər bu cürə səhnədə Heydər Əliyev adına konqres oldu, çıxış eləyə bilir və bizim üçün bir gözəl bir təşkilatı olub ki, festival tərəfindən açıq dərslər də keçirilir. Respublika və beynəlxalq müsabiqələr laureatları Fikrət Əmirovun, Çaykovskinin, Frəngiz Əlizadənin, Tamilla Əhədovanın, Rüzgar Əhmədzadənin fleyta üçün bəstələrini ifa etdilər. Tamilla Əhədovanın xatirə bəstəsi görkəmli bəstəkarımız Arif Məlikovun 90 illiyinə həsr olunub. Filarmoniyada gənc istedadlara hər zaman diqqət və qayğı göstərilib və bu səbəbdən də layihə yaradılmışdır. Və artıq bunu demək istərdim ki, 2017-ci ildən bugünə kimi deməli, Qəbələ Beynəlxalq Musiqi Festivalı çərçivəsində hər il Gənclərə Dəstək layihəsi iştirakçıları yer alır. Festivalın ikinci gününün ilk konsertindən sonra açıq səma altında növbəti konsert proqramı Azərbaycan Dövlət Simfonik Orkestrının çıxışı ilə baş tutdu. Konsertin bədii rəhbəri və dirijoru əməkdar artist Fuad İbrahimov idi. Hər dəfə ürəkdə böyük iz qoyur gedir bu festival. Hər il səbirsizliklə gələn dəfəki festivalı gözləyirik. Çünki proqramı çox gözəl tərtib olunur. Həmçinin solistlər tanınmış, nüfuzlu solistlər olur və mənim şəxsən ən sevdiyim məqamlardan biri odur ki, bu festivalda həmişə gənclərə xüsusi diqqət ayrılır. Konsertin solisti, beynəlxalq müsabiqələr laureatı Əli Məmmədovun pianodakı ifaları da maraqla qarşılandı. Qəbələ Beynəlxalq Musiqi Festivalında iştirak etmək mənim üçün fəxirdir. Konsertdə Rahmaninovun 2-ci simfoniyası ilə yanaşı fortepiano üçün 3-cü konsertini də ifa edirəm. İlk növbədə festivalın təşkilatçılarına dərin minnətdarlığımı bildirirəm. Azərbaycanda səhniyə çıxmaqdan həmişə böyük zövq almışam. Konsert proqramında həmçinin xalq artisti Profesor Zəhrə Quliyevanın ifasında dahi dramaturg William Shakespeare'in sonetləri də səsləndirildi. 13-cü Qəbələ Beynəlxalq Musiqi Festivalının ikinci gününün növbəti konserti Sergey Rahmaninovun 150 illik yubileyinə həsr olundu. Festivalın ikinci günündə də tamaşaçılar və Qəbələ şəhərinin qonaqları əsl musiqi bayramı yaşadılar. 2009-cu ildən ənənəvi təşkil olunan festival həftəsində bu dəfə də klasik, kamera musiqisi və muğam axşamları təşkil olunacaq. Vüsalə Məmmədzadə, Mirəziz Mirəlioğlu, Sədaqət Süleyman, Mədəniyyət Xəbərləri.